Danışır Şuşa. Bu büyük hoşbəxtlikdir hamımız üçün, Azərbaycanda yaşayanlar, Azərbaycan vətəndaşları üçün, xaricdə yaşayan Azərbaycanlılar üçün. Bu tarixi missiyanı həyata keçirən bizim qəhrəman övladlarımız tarix qarşısında, xalq qarşısında, vətən qarşısında misilsiz xidmətlər göstərmişlər. Müstəqillik dövründə yetişən gənclər, vətənpərvərlik ruhunda yetişən gənclər bu tarixi hadisəni, tarixi müjdəni Azərbaycan xalqına bəxş etmişlər. Və bu tarixi bir gündə Azərbaycan xalqına bu müjdəni vermək mənim həyatımda bəlkə də ən xoşbəxt günlərindən biridir. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi. Mədəniyyət Nazirliyinin yanında mədəni irsin qorunması, bərpası və inkişafı üzrə dövlət xidməti, Azərnew Media şirkəti və Avto FM təqdim edirlər. Hər həftənin cümə günü günorta saat 3-də 107.7 FM-də danışır Şuşa. Şuşanın tarixini, memarlığını, abidələrini, adət-ənənələrini, mətbəxini, mədəniyyətini və böyük səfərə gedən yolunu bizimlə öyrənəcəksiniz. Unutma. Memarlıq üzrə fəlsəfə doktoru Dosent Rizvan Qarabağlı ilə. Mən həmişə deyirəm və bir də təkrar eləyirəm ki, memarlıq xalqın simasıdır. Tarix susan yerdə memarlıq danışır. Bir baxırsınız, bizim bəndam qonşular memarlıq abidələrindən yapışırlar. Onu özü ilə hətta az qalırlar ki, o kilsələri özləri ilə daşıyıb, deyək ki, İrəvana aparsınlar, Ermənistana aparsınlar. Yəni, bizim tariximizin bilavasitə görünüşü, bilavasitə yaradılması bizim memarlığımıza, memarlıq abidələrimizə sökər. Ona görə memarlıq abidələrimizi biz göz qabağı kimi qorumalı və Şuşadakı o dediyim məsələlər də həyata keçilsə yaxşı olardı. Məsələn, Şuşa Mədəniyyət Mərkəzi elan olunub. Çox gözəl. Mən istəyərdim Şuşanı ekologiya baxımından da ekoloji şəhər kimi elan olunsun və buradakı havanın təmizliyinə xüsusi fikir verilsin. Mən onun deyək ki, baş planı ilə tanış olmuşam. Şuşada deyək ki, benzinlə və ya da sələrqə ilə işləyən belə maşınların hərəkətini məhdudlaşdırmaq lazımdır. Orada elektriklə işləyən yaxud velosipedlər, yəni bax belə maşınlardan, belə aidiyyət nəqliyyat vasitəsindən istifadə etmək lazım ki, şəhərin havası körlanmasın. Konkret Şuşa memarlığına, Şuşanın şəhər salmasına gəldikdə isə bu Şuşa deyək ki, 3 mərhələdən ibarət inşa edilib. Şuşanın birinci mərhələsinin inşası Pənahxanın dövrünə təsadüf edir və bu zaman aşağı 9 məhəllə formalaşmışdı. Yəni qala divarları, orada Pənahxanın özünün deyək ki, əyanlarının iqamətgahlarıdır, saraylarıdır, karvansaralar, hamamlar, məscidlər və s. Sonrakı dövr gəlir İbrahim xan, onun oğlu İbrahim xanın dövrünə təsadüf edir. Bu zamanda yuxarı 8 məhəllə formalaşmışdı. Üçüncü dövr isə Şuşanın, ümumiyyətcə Qarabağın Ruslar tərəfindən işğalı dövrə təsadüf edir. Burada da ki, yuxarıda İrəvan qapısı tərəfdə 12 məhəllə formalaşmışdı. Yəni, Şuşanın şəhər salması ümumiyyətcə Qarabağ memarlıq məktəbinin, mən deyərim, özəyidir, özəlliyidir. Yəni, bu şəhərdə məsələn, deyək ki, Qarabağın başqa şəhərlərinə, başqa rayon mərkəzlərinə, qəsəbələrinə getmədən elə Şuşanın özündə Qarabağ memarlıq məktəbi hansı üslubdadır və buradakı özəlliklər nədən ibarətdir, bura görmək olar. Şuşa bax belə unikal bir şəhərdir. Onu biz qoruyub gələcək nəslə olduğu kimi çatdırmalıyıq. Düzü, Sovet dövründə oradakı o
Rastabazar deyilən ərazidə, yəni o küçədə, ümumiyyətcə o yuxarı Gövhər ağa məscidinə bilavasitə gedən yolun sağında Sovet dövründə deyək ki, mənzil məsələsinin problemini həll etmək baxımından 5 mərtəbəli binalar tikilmişdi. Tipovoy proyekt idi orada. Və o Şuşanın kaloritinə, Şuşanın milli memarlıq üslubuna deyək ki, tarixi baxımından xələl gətirdi və sonralar da bir neçə binalar bu məsələni biraz daha genişləndirdi. Mən istərdim, bax, indi Şuşa bizdədir, Şuşanı almışıq, çox gözəl. Şuşada dirçəliş işləri gedir, quruculuq işləri gedir, rekonstruksiya var orada, bərpa var, sonra konservasiya işləri həyata keçiriləcəkdi. Mən istərdim burada həmin o proseslər elə keçirilsin ki, bizim Şuşa Şuşamızın milli memarlıq üslubuna xələl gəlməsin. Əksinə, orada tikilən yeni binalar onun kaloritini, memarlıq üslubunu saxlasın. Verilişin sponsoru Azman Holding-dir. Azman Holding çox profilli biznes fəaliyyəti ilə məşğul olan idarə edici şirkətdir. Azman Holding əsasən ictimai əhəmiyyətli bina və qurğuların, sosial-mədəni obyektlərin tikintisi, abadlaşdırma və işıqlandırma layihələrinin icrası üzrə ixtisaslaşıb. Şirkət restoran və otelçilik, eləcə də kənd təsərrüfatı sahəsində Azərbaycanda kifayət qədər böyük populyarlıq qazanıb. Şuşa kimi tarix. Siyasi elmlər doktoru Professor Elçin Əhmədov. Qeyd etmək lazımdır ki, Azərbaycanın maarifçilik tarixində Şuşanın ədəbi, mədəni və təhsil mühitinin əvəzsiz rol olmuşdur. Eyni zamanda Şuşa ictimai fikir tariximizin inkişafına da mühüm töhfələr vermiş, Azərbaycana və dünyaya görkəmli şəxsiyyətlər bəxş etmişdir. Bu baxımdan Şuşanın yüksək iqtisadi inkişafı və şəhər ziyalılarının dünyəvi təhsil verən məktəb açmaq səyi Şuşaya bu sahədə də birincilik qazandırmışdı. Yəni söhbət Şuşa qəza məktəbindən gedir ki, Qafqazda ilk qəza məktəbinin təntənəli açılışı 1830-cu il dekabrın 30-da məhz Şuşada olmuşdu. Bununla da Azərbaycanda ilk dövlət məktəbi sisteminin bünövrəsi qoyuldu. Şuşa qəza məktəbi dünyəvi təhsil verən məktəbin birincisi oldu. O dövrdə, yəni biz Çar Rusiyası hökumətinin tərkibində olarkən, Qafqazda dövlət məktəbləri açmazdan əvvəl həmin hökumət xüsusi nizamlama hazırlayaraq 1829-cu ilin avqustun 2-sində təsdiq eləmişdi. Nizamnamədə nəzərdə tutulmuşdu ki, şəhərlərdən birincisi olaraq Şuşada qəza məktəbi təsis edilsin. Şuşa qəza məktəbi ilkin olaraq yaradıldığı kimi fəaliyyət göstərdiyi bütün illərdə həm təlim, həm təhsil keyfiyyətinə görə də birinci yerdə yedirdi. Yəni 1835-ci il may ayının 12-sində Qafqaz məktəblərinin ikinci nizamnaməsi təsdiq edildikdən sonra Azərbaycan üzrə 4 qəza məktəbi, xüsusilə də Şuşa qəza məktəbini təkmilləşdirmək nəzərdə tutulmuşdu ki, burada söhbət gedir 1845-ci ilin məlumatına görə Şuşa qəza məktəbinin kitabxanasında 301 adda ədəbiyyat var idi. Eləcə də digər tədris vəsaitləri. 5 müəllim və 127 şagirdlə təlimə başlamış Şuşa qəza məktəbi əvvəlcə 3 sinifli idi, sonra 1878-ci ildən isə 4 sinifli şəhər məktəbinə çevrildi. Şuşada şəhər məktəbi ilkin olaraq yaradıldığı kimi keyfiyyət fəaliyyət göstərdiyi bütün illərdə təlim, təhsil burada yüksək səviyyədə idi və birinci yerdə yedirdi. 1848-ci ilin artıq dekabr ayında Qafqaz məktəblərinin daha bir yeni nizamnaməsi qəbul edildi. Şuşa qəza məktəbində deməli o dövrdə 1865-ci ildə 240 şagird təhsil alırdı. Bunu da qeyd etmək çox vacibdir ki, 1868-ci ildən tədris planına Latın və Avropa dilləri daxil edilmişdi. Şuşa qəza məktəbində, təsəvvür edin, fransız dilinin tədrisi tətbiq olunmağa başlamışdı. Azərbaycanda ilk ümumi təhsil ocağı olan Şuşa qəza məktəbi artıq 1874-cü ildən Qafqazda şəhər məktəblərinin də ilk qaranquşuna çevrildi və Şuşa şəhər məktəbinə kimi fəaliyyət göstərməyə başladı. Beləliklə, Şuşa şəhər məktəbi xeyli şagirdi var idi, kitabxanası var idi, tədris maddi bazası olan bir məktəb kimi fəaliyyətə başladı və sonrakı dövrdə artıq biz onun pedaqoji fəaliyyətinin əksəriyyəti Tiflis-Aleksandrovski müəllimlər institutu müəllimlər institutunu bitirənlərdən ibarət idi. Şuşa şəhər məktəbində şagird çoxluğu ilə də məktəb seçilirdi. 1876-cı ildə burada təkcə bir sinifdə 70, sonrakı artıq ildə isə 77-ci ildə, 1877-ci ildə isə 160 şagird var idi.
Yəni Şuşa şəhər məktəbinin ilk buraxılışlarından bir neçə nəfər 1879-cu ildə artıq Qori müəllimlər seminariyasına daxil olmuşdu. Onların sırasında tanınmış pedaqoq, Azərbaycan elmi pedaqoji, ictimai fikir tarixinin də xüsusi nümayəndəsilərindən olan biz Firidun Bək Öçərlinin adını çəkə bilərik. Yəni ki, tanınmış maarif xadimi idi. Eyni zamanda yenə də tanınmış maarif xadimiz Səfər Əli bəy Vəlibəyov. 19-cu əsr Azərbaycan ədəbiyyatının görkəmli nümayəndəsi, dramaturq, Nəcəf bəy Vəzirov və bir çox başqa simalar da ilk təhsillərini məhz Şuşa Qəza Məktəbində almışdılar. Şuşa Qəza Məktəbi artıq 20-ci əsrdə, yəni 1937-38-ci tədris ilindən bir nömrəli orta məktəbə çevrildi. Və ondan sonra demək olar ki, bu məktəb həmin dövrdə artıq 110 yaşı var idi demək olar ki. 1966-cı ildə bir nömrəli məktəbdən yeni bir təhsil ocağı, 4 nömrəli bir orta məktəb də yarandı. Və qeyd etməliyik ki, bu qədim təhsil ocağının yaradılmasının 150 illik münasibəti ilə ümumili lider Heydər Əliyev 1982-ci ilin yanvarında bir nömrəli məktəbin 150 illiyinin keçirilməsi haqqında deməli Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin bürosunun qərarını imzalayıb və bu qərar əsasında məktəbin yubileyi təntənəli şəkildə keçirilmişdi. Azərbaycan Prezidenti İlham Əliyevin sərəncamı ilə 2010-cu il dekabrın 7-sində isə artıq həmin məktəbin, yəni Üzeyir Hacıbəyli adına Şuşa şəhər bir nömrəli orta məktəbin 180 illik yubileyi dövlət səviyyəsində təntənəli şəkildə qeyd edildi. Yəni dövlət başçısının artıq sərəncamı ilə qeyd edilən bu məktəb demək olar ki, Bakıda işğal dövründə fəaliyyətini davam elətdirdi. İşğaldan azad olunandan sonra isə, yəni 2020-ci il noyabrın 8-də Şuşa şəhərinin işğalçılardan azad edilməsindən 6 ay sonra 21-ci il mayın 8-də keçən il mayın 8-də Şuşa şəhər bir nömrəli məktəbin 960 şagird yerlik məktəbin deməli layihələndirilməsi və tikintisi məqsədi ilə Azərbaycan Prezidenti Dövlət Başçısı İlham Əliyev tərəfindən sərəncam imzalandı və 4 gün sonra, yəni 2021-ci il mayın 12-sində Şuşa bir nömrəli ümumi təhsil məktəbinin təməli qoyuldu. Beləliklə, biz qeyd edə bilərik ki, ilk qəza məktəbi kimi fəaliyyətə başlamış, yəni ki, 192 il əvvəl fəaliyyətə başlamış bu məktəb artıq, deməli, məktəbin bir növrəsi qoyulubdu Şuşada, Şuşa azad olunandan sonra və Şuşa qəza məktəbi tezliklə öz sevimli kollektivini yenidən doğma yurdunda qəbul edəcək, öz fəaliyyətini davam etdirəcək və Azərbaycan təhsilinin inkişafına öz dəyərli töhfəsini verəcəkdir. Qafqaz mirvarisi. Xan Şuşinski fondunun sədri Bəyim xanım Cavanşirova Verdiyeva ilə. Mənim yadıma gəlir, Şuşa elə bir şəhər idi ki, əsl mədəniyyət mərkəzi idi. Böyük orada deməli istirahət evi var idi, domodduq deyirdilər. O domodduqda da yadıma gəlir, müdürü də çox belə müdürük bir insan idi, çox gözəl bir insan idi. Ora o dövrdə tək SSR-nin respublikalarından deyil, xarici ölkələrdən də insanlar istirahətə gəlirdilər. Şuşanın ecazkar təbiəti, füsünkar gözəlliyi, təbiətinin billur bulaqları, mineral suları, təmiz havası, hamısı deməli turizmə çox böyük deməli vacib lazım olan bütün nə vardısa hamısı Şuşada var idi. Və demək olar ki, hər axşam orada konsert olardı. Hər axşam orada konsert olardı. Şuşa bir beynəlmiləl şəhər idi. Şuşaya gələn hər bir xalqın nümayəndəsinə çox böyük hörmətlə şuşalılar yanaşırdılar. Orada onların deməli dillərinə, dinlərinə, musiqilərinə çox böyük diqqətlə yanaşılırdı. O konsertlərdə o gələn insanların da deməli həmin xalqların da musiqiləri ifa olunurdu. Yəni mən deyərdim ki, Şuşa həqiqətən də bir Avropa şəhəri idi. Sanki Parisdə idin. Yəni o həmin konsertlərdə tək muğam gecələri keçirilmirdi. Orada estrada konsertləri də verilirdi. Orada gözəl deməli klassik musiqidən ibarət də konsertlər verilirdi. Həmçinin Şuşanın mərkəzində böyük mədəniyyət sarayı var idi ki,
Orada da elə gün yox idi ki, orada konsert olmasın. Teatr tamaşaları qoyulmasın. Həqiqətən də Şuşa mədəniyyət mərkəzi idi. Yəni, insanlar da bilirsiniz necə idi? İnsanlar günlərini elə bölmüşdülər ki, insan həqiqətən də orada istirahət edirdi. Bu saatda istirahət eləmək lazımdır. Axşam konsertə getmək və yaxud teatra getmək və yaxud Domodduxa getmək, yəni istirahət evinə, Cıdır düzünə getmək, İsa bulağına getmək, kinoteatrlarda gündə neçə dəfə film göstərilərdi. Demək olar ki, hər yerdə də bilet tapmaq mümkün deyildi, anşlaq idi, şəhər qaynayırdı. Şəhər başdan ayağa can, deməli, musiqi ilə, mədəniyyətlə alovlanırdı, yəni qaynayırdı bu şəhər. Şəhərin mərkəzində güllü bağ var idi ki, o güllü bağ o qədər gözəl bağ idi ki, bəlkə də mən dünyanın 30-dan çox ölkəsində olmuşam, güllü bağda gördüyüm qədər güllər, çiçəklər görməmişəm orada. Bəlkə də Şuşanın havasından, suyundandır ki, o güllər o cürə ətir verir, onu da deyə bilmərəm. Ancaq orada elə güllər vardı ki, bağın yanından, o güllərin, çiçəklərin ətrinin rahiyəsindən keçmək mümkün deyildi elə belə. Yəni, o qədər gözəl güllər, çiçəklər var idi ki, adam elə bil ki, rahatlanırdı, dincəlirdi ora gedəndə. Orada elə girəcəkdə, güllü bağın girəcəyində skamyalar düzülmüşdü. Birinci skamyaka atamınki idi. Yəni, ora deyirdilər, necə atamınki idi? Yəni, orada hamı deyirdi ki, bura xanın yeridir. Əgər o bağda 100 nəfər adam ayaq üstə qalsa, oturmağa yer tapmasa belə, o skamyaka boş olsa, heç kim orada oturmayacaqdı ki, bura dəymək olmaz, bura xanın yeridir, indi birdən gələ bilər. Bax, o qədər böyük hörmətlə Xan Şuşinskiyə yanaşılırdı. Atam da orada oturardı, yəni yaxın dostları yığılardı başına, söhbət eləyərdilər, zarafatlaşardılar, xalq yığılardı xanın başına ki, xan gəlibdi, hər əb biraz deməli xanla söhbət eləmək istəyərdi, ondan nəsə öyrənmək istəyərdi. Güllü bağın yanında deməli bulaq var idi, oradan gözəl deməli buz kimi su axırdı, gözəl mineral suları var idi Şuşanın, hansı ki indi baxırıq ki, butulkalarda doldurub satılır, istehsal olunur, amma oradakı o mineral sular axırdı elə. Kim nə qədər istəyirdi, gedib doldururdu qablara, daşıyırdı evinə. Şuşa tərzi. Şuşa tərzi. Rəssam modelyer, əməkdar incəsənət xadimi Fəxriyə Xələfova ilə. Danışır Şuşa layihəsi təqdim olunanda təbii ki, orada hansı istiqamətlərdə gələcəkdə söhbətlər olacaq, onlar artıq başlayıbdır. Mənim peşəmə görə təbii ki, mən hal-hazırda bu istiqamətdə çox fəallıq əks etdirirəm, bu milli geyimlərimizdir, Qarabağ milli geyimlərimizdir. Bir də orada bir istiqamət təqdim olundu, Qarabağ əfsanələri. Demək ki, bu, belə demək olar, Qarabağlılar haqqındadır. Qarabağda yaşayan müxtəlif nəsillər haqqında söhbətlərdir. Təbii ki, o söhbətləri kim apara bilər? O nəslin nümayəndələri bugün, yəni ki, müasir cəmiyyətimizin üzvləri, amma hansılar ki, zamanında nənələrindən, babalarından, atalarından, analarından müxtəlif maraqlı informasiyaları eşidiblər ailə çərçivəsində. Bu baxımdan mən də hər zaman ürəyim Qarabağla döyünübdür. Bu 30 il işğal zamanı elə gün olmayıb ki, mən düşünməyim bu haqda və işğaldan öncə Şuşada biz ailəmizlə 1986-cı ildə olmuşuq və biz yayda hər zaman ora sanatoriya gedirdik dincəlməyə və biz çox böyük həvəslə bunu edirdik. Ona görə ki, Şuşa ən gözəl kurort şəhərlərindən biri idi. Şuşanın havası, təbiəti, suyu, mətbəxi. Düşünürəm ki, bərpa olunandan sonra eyni dərəcədə maraq doğuracaq həm bizim öz vətəndaşlarımız tərəfindən. İndi də böyük maraq var. İndi də Şuşaya hamı can atır getsin. Mən bunu görürəm. Həm də ki, dünyadan çoxlu turistlər gələcək inşallah Qarabağa. Mən də müxtəlif ailəmizə məxsus olan hadisələri eşidirdim. Atam
Təbii ki, ata tərəf Qarabağlıdır. Soyadımız Xələfbəyovlar olubdu. Və təbii ki, məlum səbəblərə görə Sovet hökuməti gələndən sonra bəylər öz titullarından məhrum olublar, onların əmlakları müsadirə olunubdu və artıq onların ailə üzvlərini məcburən soyadlarını dəyişdirmək məcburiyyətində olublar. Ona görə hal-hazırda soyadımız Xələfovlardır, amma Xələfbəyovlar olubdu və soyhardan öz başlanğıcını götürür Xələfbəydən. Xələfbəy Qarabağın çox tanınmış ictimai xadimi olubdu, böyük mülkədar olubdu və Qarabağanlığın maliyyə naziri olubdu. Bəli, bu internetdə də var və onun evladları, yaxın ailə üzvləri istər-istəməz bəy titulunu nəsildən nəsilə keçsə də çox maraqlıdır ki, bəy titulu hər gələn nəsil üçün yenidən onun sənədi alınırdı. Və mən onu əks etdirmək istəyirəm. Yəni, sən sadəcə əcdadların bəydirsə, o belə davam etmirdi. Hər doğulan nümayəndəyə, ailə üzvlərinə yenidən indiki necə ki şəxsiyyət vəsiqəsi, elə də bəy titulu yenidən alınırdı və bəli, o sənədləşdirilirdi. Və onu da qeyd eləmək istəyirəm ki, xanımlara da bəy nəslindən olan ən yüksək təbəqədə olan xanımlarına da ağa titulu verilirdi. Bu da çox maraqlı faktdır. Məsəl üçün, indiki səsləndirilən nümunələrdə biz görürük. Gövhər ağa məcidi var, onu biz artıq hamımız görmüşük. Çox sevindirici xaldır ki, o artıq bərpa da olundu aşağı və yuxarı Gövhər ağa məscidləri. Gövhər təbii ki, xanım adıdır, amma xanım Gövhər ağa titulunu daşıyırdı. Ağa bəyim, bu da maraqlı bir faktdır. Qarabağda qadınlara cəmiyyətdə çox yüksək status verilirdi və istər ağa bəyim xanım, istər xan qızı Natavan, onlar çox yüksək intellektdə, böyük savada, dünya görüşünə xarici dilləri bilirdilər, beynəlxalq əlaqələri qurulmasında iştirak edirdilər və təbii ki, bu nümunəni bir çoxumuz bilirik ki, Qarabağa məşhur yazar Aleksandr Düma gəlmiş və xan qızı Natavan ondan fransız dilində danışırdı və şahmat oyununu oynayırdı. Bu onu göstərir ki, Qarabağ elitar cəmiyyətinin hər zaman xüsusi bir özünə məxsus həyat tərzi olubdu və nəsildən nəsilə də bu ötürülübdü. Orada əsas həm milli mənəvi dəyərlərimizin qorunub saxlanması idi, həm gələcək nəsillərə ötürülməsi idi, həm də ki, onu istər-istəməz yenə də dünyaya tanıdılması idi. Yəni, məhdud qalmayıb da, bax, o cəmiyyət heç vaxt məhdud olmayıbdı. Çalışırdılar ki, müxtəlif beynəlxalq əlaqələri quraraq yenə də Qarabağın sənətini, sənayesini o vaxta görə də sənayesini, o vaxta görə orada yaradılan, məsəl üçün, ipək parçalar çox, dünyanın bir çox ölkələrinə satılırdı. Zərgərlik əşyaları dünyanın bir çox yerlərində satılırdı. Qarabağ memarlar çox məşhur idi və digər Azərbaycanın digər xanlıqlarında da müxtəlif gözəl tikililər tikirdilər. Yəni müasir dillə desək memarlar və dizaynerlər və bildiyimizə görə Şəki Xan sarayının tikilməsində Qarabağlı ustalar iştirak eləyibdi və onların əl işləridir ki, orada bütün o həm gözəlliklər, həm rəsim əsərləri usta Qarabağı onu edibdi. Yəni, bu baxımdan Qarabağda həmişə incəsənət, elm, təhsil, zövq, mətbəx həmişə inkişaf edibdi. Zəfər yolu Qarabağ qazisi Firdovsi Eyvazovla. Şuşaya biz əvvəlcə döyüş yolunu belə qeyd edeyim ki, Füzuli ərazisindən başladıq biz. Alxanlı istiqamətindən döyüşlərə başladıq. Məzum da Füzulidə haradasa Lələtəpə ərazisini keçəndən sonra bir 10 kilometr ərazidə yaralanmışam orada. Ondan sonra mən qayıtmışam Füzulidə, Əhməd Bəyli Qospitalında müalicə almışam. Daha sonra isə könüllü şəkildə döyüşlərə qayıtmışam. Biz o qayıtdıqdan sonra isə Hadrutu keçib Xocavənd ərazisi bir müddət orada yerləşdikdən sonra, mühüm mövqələrdə yerləşdikdən sonra biz Şuşaya getmişik. Şuşaya amma biz piyada getmişik. 3 gün
Şuşaya yol getmişik biz. Xüsusi təyinatların rəhbərliyi altında. Biz ora yerləşdik. Biz artıq orada olanda demək olar ki, Daşaltı, Şuşa şəhərin özündə ermənilər var idi. Hələ tərk eləməmişdilər. Yəni, heç xəbərləri yox idi ki, biz ora çatmışıq. Biz orada yerləşdiyi mühüm mövqələrdə strateji hansı ki onlar bizə əlverişli mövqələr idi. Daha sonra isə xüsusi təyinatların hücumundan sonra biz irəliləməyə başladıq. Biz Şuşa ətrafı, Daşaltı ətrafından keçib Laçın dəhlizi istiqamətində öz mövqeyimizi tutduq və ondan sonra da bir neçə gündən sonra Şuşa azad olundu işğaldan. Əvvəlcə Füzulidə yaralanmışam, mən travma almışam, kəllə beyin travması. Deməli, necə oldu? Biz, hansı ki təpəli var idi, yenidə qeyd edeyim, Lələ Təpə istiqamətindən vilayət postu deyilən bir yer var. Vilayət postundan biraz irəlidə bir təpəli ərazi tağımızla birlikdə yerləşmişdi. Birdən çox kəskin atışma başladı, orada şiddətli atışmalar getdi. Yaxın ərazidə idi, bir təpə aramız var idi orada. Atışmalar başlayan anda tağım çıxa bildi həmin ərazidən. Bizə əmr gəldi ki, hər ayda mövqeyimiz görülüb, artıq bilirlər, buranı dəyişmək lazımdır. Tağımız çıxdıqdan sonra biz iki nəfər Şükürov, Yadulla və mən çıxa bilmədi oradan. Bu anda elə biz yerimizdən durmuşduq ki, qaçaq arxa tərəfdən keçək o bir istiqamətə. Tağımın ardıca 120 çaplı minamyot, yəni düşməklə haradasa bizdən 3 metr, 2 metr belə deyim, aralıyor. Düşməklə onun dalğası ikimizi də atdı, amma Yadulla özündə idi, belə deyim, özündə idi. O namı huşum itirmişdim. O mənim döyüş yoldaşım Yadulla məni öz çiynində bir müddət, haradasa 1-2 kilometr belə arxaya aparıb, ondan sonra su falan belə hansı bu sanitarkalara yerləşdirib, mən o çatdırıb, yəni həyatımı o qurtarıb belə desəm. Yoxsa orada qalsaydı, bəlkə daha çox minamyot atəşi nəticəsində şəhid olmuşdu. Şuşaya biz qayalıq əraziləri idi, tam dəqiqliyinə Daşaltı kəndinin üstündə ki, belə dağlıq ərazidə xüsus təyinatlarla birlikdə yerləşmişdik orada biz. Ondan sonra Daşaltı kəndin biz irəliləyib, 2 gündə oradan biz Laçın dəhlizinə çatdıq. Orada da mövqeyləndi, düzdə orada da şəhid verdi, üzərimizə hücumlar oldu. Orada daha çox artilleriya hücumu oldu. Yəni tanklar bizim mövqeyi görürdü, bizim ora yerləşdiyimizdə görmüşdülər. Oradan daha çox tanklarla bizi vurmağa başladılar və orada qayaların altında bizim neçə şəhid qardaşlarımız şəhid oldu o düşmən tankları vurması nəticəsində. Bizim səhərimiz elə orada atışla başlayırdı, açılırdı. Gecəmiz də elə olurdu. Ən çox, yəni belə deyim, şiddətli döyüşlər gecə vaxtı olurdu. Gecə vaxtı, belə deyim, onların da xüsus təyinatlarının hücuma keçən vaxtı idi. Çünki gündüz o qədər də əlverişli olmur irəliləmək. Verilişin sponsoru Azman Holding'dir. Azman Holding çox profilli biznes fəaliyyəti ilə məşğul olan idarə edici şirkətdir. Azman Holding əsasən ictimai əhəmiyyətli bina və qurğuların, sosial-mədəni obyektlərin tikintisi, abadlaşdırma və işıqlandırma layihələrinin icrası üzrə ixtisaslaşıb. Şirkət restoran və otelçilik, eləcə də kənd təsərrüfatı sahəsində Azərbaycanda kifayət qədər böyük populyarlıq qazanıb. Azman Holding ölkəmizdə idmanın təbliğinə xüsusi diqqət yetirir. Şirkət çoxsaylı mədəni layihələrə, vətənpərvərlik təbiəsinə xidmət edən idman yarışlarına, gənclərin müxtəlif təşəbbüslərinə dəstək verir. Vətən müharibəsi qazilərinə, şəhid ailələrinə və az təminatlı ailələrə yardım göstərir. Danışır Şuşa. Layihənin rəhbəri Kamran Qasımov, səs supervayzeri Samir Əsədov, məsləhətçisi siyasi elmlər doktoru professor Elçin Əhmədov. Layihədə Rayın Sultanov və Cəmil Əmirovun musiqi kompozisiyalarından istifadə olunub. Layihənin istehsal və sahiblik hüquqları Azərnyu Media şirkətinə məxsusdur.